Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Mart'ın 5'inde seher saatlerinde gayri kanunu ermeni birleşmelerinin törettikleri təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əlibəyli Şəhriyar Ramizoğlu və Şinov Eşkin Cəmiloğlu şəhid olublar. İqaz Qafqaz İnfo İstinadən bugün şəhid olan Şəhriyar Əlibəylinin fotolarını təqdim edir. Həmçinin Şəhriyar Xocavəndin azad olunmasına görə, Şuşanın azad edilməsinə görə və Vətən Müharibəsi iştirakçısı medalları ilə təltif olunub. Geridəki Şəhriyar Əlibəyli Qəbələ rayonunun Vəndam kəndində doğulub. Allah rəhmət eləsin.